Şəhərin mərkəzindən 6 dəqiqə məsafədə, Heydər Əliyev prospektinin kənarında yerləşən, ekoloji cəhətdən təmiz ərazidə inşa olunmuş Sabunçu Residens yaşayış kompleksini təqdim edirik. Yüksək keyfiyyətli iki qat şüşədən hazırlanmış pəncərələr, evinizi daha güvənli hala gətirən seyf qapılar, mənzilinizin 24 saat mühafizəsi, yeraltı qaraj, hündür tavan, xəstəxana, məktəb və ticarət mərkəzinin yaxınlığında. Bina 799 manatdan başlayan qiymətlərlə oktyabr ayından təhvil veriləcək. Sabunçu Residens, rahat yaşayış üçün eviniz hazırdır.